Salam izləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 6 avqust 2026-cı. Buyurun, baxın izləyicilər. Maşallah olsun. Gördüyünüz bu yanı balalı mal sahib deyir. Cinsdən dönmədi. Bir ayda doğub. Altında super erkək balası var. Yəni erkək bala ilə də ana da bala da mal sahib deyir. Tam sağlamdılar. Tam damazlığa yarardı. Heç bir problemləri yoxdur. Tez qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balalığı mal sahib deyir, gün ərzində səhər axşam çivniyə 7 litr təmiz süd verir. Mal sahib deyir, sağımı rahatdır, sakit maldır, fağır maldır. Yəni südü zığlıdır, yağlıdır. Yəni kim istəyir mal sahib deyir, gəlsin yerində südün yağlılığına baxsın, səhər axşam çivniyə südün yoxlasın, sonra alsın. Qiyməti də çox münasibdir. Mal sahibi qiymətini 2650 manata deyir. Real alıcı olsa təbii ki, aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Çatdırılma pulludur. Yəni ödənişlidir. Maşallah olsun. Yanı balalı göz qabağındadır. Bilən bilir necə maldır. Hər kəsə öncədən təşəkkürlər.